Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Serbiya Prezidenti Aleksandr Vučić ordunun tam döyüş hazırlığına getirilmesi barədə emir verib. Oxu24.com haber verir ki, Serbiya mediası yazır ki, oxşar qərar Kosovo hakimiyyəti tərəfindən də verilib. Serbiya Prezidenti Ali Başkomandan kimi bu gecə Serbiya Silahlı Qüvvələrinin döyüş hazırlığının ən yüksək səviyyəsinə, yəni silahlı qüvvələrdən istifadə səviyyəsinə hazır vəziyyətdə gətirilməsini əmr edib. Serbiyanın Müdafiə Naziri Miloš Vučević mətbuata bu barədə bildirib. O həmçinin bildirib ki, belə bir qərara səbəb Kosovo'nun şimalında serblərin barikadalarına hücuma hazırlaşmasıdır.